Verilmiş cümlədən vergülü çıxarsam nə baş verə bilər? Gəlin vergülü çıxaraq. Vergülsüz necə idi? O meyvə yeməlidir. O şəxs əvəzliyidir, meyvə təsirlik adlı söz, yeməlidir vacib şəkildə olan fel. Vergülü burdan çıxarsam O meyvə yeməlidir. Şəxs əvəzliyi çevrilir işarə əvəzliyinə. Meyvə yeməlidir. Deməli, meyvə söz keçir addlıq hala yeməlidir vacib şəklində olan fel idi. Bu da keçir nəyə? Təsvirləməyən felə. Yəni necədir? Olur nə? Feli sifət. Baxın, bu cür izahlarımız xoşunuza gəlirsə, bəyənirsinizsə, bizi izləməyə davam edin.